Mən haqqa yanıram. Yəni mən orada doğrudan da əlsiz ayaqsızlara verseydiler. Mən ora getməmişdim. Oturmuşdum lap oradan bir 200 metr aralıda. Mənə gəldilər ki, sələm verən falan kəs. Nə bilim, Mongo mağrəbələri, ayan bayan bunlara verilir amca. Kanalımıza müraciət edən Qarabağ veteranı Ağdaş rayon sakini Akşin Cəfərov bildirir ki, Heydər Əliyev fondunun az təminatlı ailələrə verdiyi ərzaq yardımından yararlana bilmir. Əlavə edir ki, Ağdaş rayon Ləki qəsəbəsində yaşadığı küçədə veteran olmasına baxmayaraq ondan başqa hər kəsə yardım edilib. Yəni mən Ay Fəxrəddin müəllim Abbasov. Müharibə veteranıyam, yəni deyirsiniz bu mənə düşmür. Düşmür deyil, heç söhbət düşmür deyil. Siyahı ilə 140 nəfərdir burada. Verilibdi, indi bilmirəm. Sənin adın orada var, yoxdur. Yəni mən adım bilmişsiz orada yox. İndi verilər da. Yəni adım yoxdur da orada faktiki. İndi bilmirəm, mən onu bilmirəm bax orada. Nəsə baxın, da görün adım var yox. Ha? Ailə başçısı bir dənə. Mamam mamadım mən mənəm. Təsərrüfat birdir da. Mən vəsiqəm, mən özümə cavab deyəm. Mamama cavab deyəcəyəm. Mamın iki oğlu gedib Qarabağa. Sizdən neçəsi gedib? Bizdən də üçü. Sizdən üçü kimlər gedib? Bir adını deyəndən sizinkiləri tanımırıq. Bizdən kim gedəcək Qarabağa? Kim gedib? Niyə getməmsən? Niyə mənim elə nəsrim? Mən 18 yaşım var idi, sənin də 28. Sən niyə getmədin? Ay, ki, məndən niyə spor eləyirsən? Niyə spor eləmirəm ki? Haqqını eləyim. Vətəndaş qeyd edir ki, Ağdaş rayonunun icra nümayəndəsi az təminatlı ailələrə ayrılan yardımı öz qohumlarına və qonşularına paylayır. Gördüyünüz kimi yardım paylanılır. Həmən Abbasov da buranın icra nümayəndəsidir. Yardımı da öz qonşularına, qohum əqrəbələrinə, bir də harada imkanlı adamlar var, onlara paylayır. Amma yəni həmən bu qəsəbə soveti yerləşən küçə, bu küçədə yaşayıram, yeganə Qarabağda vuruşan adamam bu küçədən. Bir dənə mənə düşmür, qalan hamıya düşür. Bu da imkanlılara, sələm verinə qad versin, mən hamı yaxşı tanıyıram. Bax da imkanlı kim olur. Apardıqların siyasi var məndə, hamısı mənə bir-bir deyirlər. Bax gör kim aparır da. İndi mən görmüşəm lan, deyirəm sələm verəni, nə bilim, 5 yerdən pensiya maaş alanına verirsən. Sələm mələm, mən sələmə baxmıyorum. Sən mə bil, sən cəmaat tanımsan, buranı yersin, icra nümayəndəsin. Cəmaat tanıyırsan, sən hamını yaxşı tanımalısın. Yəni o kim dediyiz ki, bir dənə veterana düşmədi, elə də öyle, müharibə veteranına.